Salam əziz dostlar, xoş gördük sizləri. Bugün 3 otaqdan ibarət geniş həyətli bir ev satışa çıxardırıq. Demək, tam təmirli, qoşadaş, kürsülü tikilmiş bir evdir. Bu dəqiqə biz dəhliz hissəsindəyik. Hal-hazırda çəkilişə dəhliz hissəsindən başlamışam. Gəlin proyekti ilə tanış edeyim sizi birinci ilk öncə. Bax, gəldik dəhliz, qarşıda bu gördüyünüz qapı evin əsas giriş qapısıdır. Əsas giriş qapısından girdikdə, bax, burada 3 ədəd qapı görürük, 3 ədəd otaq. 3 ədəd otaq və qapıdan girişdə solda evin mətbəxi yerləşir. Mətbəxin pəncərəsi evin öz həyətinə baxır. Həyəti ilə də sizi tanış eləyəcəm. Geniş bir həyəti var, həyətinə rahatlıqla avtomobil daxil olur. Əlavə oturub durmağa yeri də qalır. Bizə çoxlu zənglər gəlir, dostlarımız zəng eləyir, kanalı izləyən dostlarımız zəng eləyir ki, 3 otaq olsun, həyəti geniş olsun. Bax, sanitar qovşaqdır, aksesuarlar qoyulacaq, alıcıya aksesuarlar qoyulub, tam hazır şəkildə təhvil veriləcək. Qazı, suyu, işığı hər biri daimidir, mərkəzləşdirilmiş kanalizasiya sisteminə qoşulub, bura evin bir otağı, kombi sistemi çəkilib hər bir otağa. Gəlin həyəti ilə birinci tanış edeyim sizi. Bax, belə bir həyəti var, geniş, qarşıda darvaza. Evin yerləşmə yeri haqqında məlumat verim. Demək, ev yerləşir Xırdalan şəhərində Pajarniya yaxın ərazidə. Pajarniya yaxın ərazidə belə bir fasad görünüşü var. Rahatlıqla bu həyətə avtomobil daxil etmək olar. Padvala xod qoyulub. Təkrar daxil olaq evə. Bax, bu qapı ilə tanış olduq. Bax, bu qapını sizə çəkib göstərdim. Gəlin, keçək evin, bax, belə bir otağına, qonaq otağı genişdir. Gördüyünüz kimi, pəncərələrin qarşısı maniyə tutmub. Burada isə digər yataq otağı. Dostlar, evin qiyməti 47 min manatdır. Real alıcılara indirim mümkündür. Əlaqə saxlayın, ətraflı məlumat üçün siz də öz mülklərinizin, evlərinizin, kommersiya maçlarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.